Salam değerli izleyicilerimiz, aziz kanalımızın abunəçilərin növbəti bir gündə hamınızı salamlayırıq. Bugün yeni yasamalda 55 kvadrat ümumi sahəyə malik 2 otağa düzəlmə, tam təmirli və təmirdən sonra yaşayış olmayan bir mənzili təqdim edirik. Yeni yasamalda 77 nömrəli avtobusun son dayanacağına yaxın və Qismət Şadlı Sarayının Yeni Yasamal Parkına çox yaxın bir məsafədə yeni tikili bir binada yerləşir. 18 mərtəbəli binanın 17-ci mərtəbəsindədir. 55 kvadrat ümumi sahəyə malikdir. Giriş hissəmizdir. Giriş qapıdan mənzilə baxın. Buradan daxil oluruq. Qanunlu bir otaqdır. Əziz izləyicilərimiz, 2 otağa düzəlmişdir. Girişdə sağda qardırop yığmaq üçün ayrılmış yerimiz var. Mən mənzili sizlərə təqdim edəcəm, əziz izləyicilərimiz, qiymətdə videonun sonunda qeyd edəcəm. Bir otaq radnoy, iki otağa düzəlmə, tam təmirli bir mənzil, əziz izləyicilərimiz. Baxın, giriş hissədən buradan belə daxil oluruq. Solda sanitar qovşağımız, qonaq otağımız, yataq otağımız və sağda bu hissədə qardrop üçün ayrılmış yerimiz mövcuddur. Bu şəkildədir, əziz izləyicilərimiz. Burada mənzilimizin sanitar qovşağı yerləşir, aksesuarlarla təmin olmuş bir geniş bir sanitar qovşağımız var. Aksesuarlarımız da yığılıb, hazır vəziyyətə gətirilmişdir. 77 nömrəli avtobusun son dayanacağına çox yaxın bir məsafədə yerləşir. Mənzilimizin şəhərə də gözəl bir mənzərəsi var, onu da sizlərə təqdim edəcəyik. Orta mənzildir, uqlavoya da düşmür. Baxın, belə bir duş qabın hissə də yığılıb, əzizləyicilərimiz. Qaz su işıq təminatı fasiləsizdir, istilik sistemimiz kombidir. Kombi ilə istidilir mənzilin bütün istilik, su istilik təcrizatı kombi vasitəsilə qızdırılır. Ağ qapılardan və ağ dizaynla istifadə olunmuşdur. Burada isə mənzilimizin yataq otağı yerləşir. Bura qanunlu mətbəx olub, əzizləyicilərimiz. Mətbəx isə bölünərək, eyvan mənzilə qatılaraq, mətbəx eyvan hissəyə keçirilmiş və buranı yataq otağı edilmişdir ki, burada rahatlıqla işıq düşür və yataq dəstinizi rahatlıqla yerləşdirə bilirsiniz. Burada qonaq otağımız yerləşir. Çox genişdir, işıqlıdır. 55 kvadrat ümumi sahə, bir otaqlı mənzil 2 otağa düzəlmişdir. Çılçırağımız var, kombi bateriyalarımız yerləşdirilib. Və qonaq otağımızdan eyvanımıza çıxışımız var, əzizləyicilərimiz. Qonaq otağımızın eyvanı da bağlanaraq mənzilə qatılıb. İnşallah çıxaq buradan. Belə bir eyvan hissəmiz olub. Eyvan hissə mənzilə qatılaraq burada gözəl bir mətbəx hissə düzəlmişdir. Mətbəx hissəmizdə də bateriyamız var. Mətbəx mebelimiz quraşdırılmış şəkildədir. Kondisionerimiz yerləşdirilib. Tam hazır bir mənzildir. Mənzil haqqında ümumi məlumatı qeyd edir, əziz izləyicilərimiz. Yasamal rayonu Yeni Yasamal qəsəbəsində Əsəd Əhmədov küçəsi 77 nömrəli avtobusun son dayanacağına yaxın 18 mərtəbəli binanın 17-ci mərtəbəsində yerləşir. Gördüyümüz əşyalarla birlikdə satılır, yəni soyuducu, kondisioner və paltar yuyan mənzildə qalacaqdır. Gözəl panoraması olan bir mənzildir. Qərb istiqamətinə və cənub istiqamətinə gözəl panoraması var. Qarşısı açıqdır və qarşısını heç bir maniyədə kəsmir. Binamızda yeraltı qaraj var, geniş həyət var. Altında Al Market və Şok Market kimi iri ticarət mərkəzləri fəaliyyət göstərir. 77 nömrəli avtobus xətti, baxın, oradan keçir və oradan binaya cəmi 2 dəqiqəlik piyada məsafəsindədir. Mənzilimiz haqqında bu qədər, əzizləyicilərimiz. Daha dolğun və ətraflı məlumat üçün xahiş olunur. Qeyd etdiyimiz əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edəsiniz. Qiymət aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Başlanğıc qiymət yazılacaqdır. Real alıcıya indirim olunacaqdır. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə və mənzildə görüşənədək Allah alana və satana xeyir versin.